İsmim Şərifingiz? Adım Rəcəbov Rəcəbbay. İsmim Babacan Cahangir. Şirzad Xayitbayov. Ömbay Fəsəddik. Bahadır İbrahim. Nəmgə aynan datan tələdiniz? Nəmə üçün desə, avalan bar atmosfera. Bundan təşkəri küşlü oqtuvçılar. Şu səbəbli mən datan tələdim. Xarazımda hazırca offline SMM kursu var, geç okul mərkəzləri bulma gəldiyi səbəbli. Şu datan tələdiniz mə? Datanı, atmosferası, oqtuvçıları, kolaylıkları, imkaniyyətləri sınan gəlib çıxıb. Qızıqış SMM-ə iyi datanı içində içki muxud özünə tartdı. Atmosfera zor. Dataqı kelməsinizdən aldın SMM haqqıda bilərmi deyiniz? Hə, əlbəttə bilərim. Hə, oku gəmmə. Online tarzda Taşkentdə oku gəmmə. Gəlişdən aldın, hə, bilərdim, ləkin toluq malumatım yox idi. Bilərdim, ləkin yaxşı düşüncə yox idi. Birə gəlib, Onun qiyin, onun asan da olaram da. Onun asan nərsəməz, həmə kəsibdik. Dımanməz, eşitkənmə, indi qızıq qanma, ləkin bətəsən normal topulmuyam mən. Data nəbda söz bilən tarifləyin. Atmosfera. Profesional. Data bu, mən üçün vaxt masinası. Nəmə üçün deyəndə, dataya kirləyən paytı, mən bu yerdə vaxtını sezməyəm mən. Çünki bu yerdəki müxud cüdə yaxşı. Çox ki. Xarazımda en zor okul mərkəz. İsmim dərslərdə ən qiyin bölgən mavzu? Bu, target diyoruz boyca. Ən qiyin bölgən mavzu, target. Target qılış. Kurs sonunda doğrusunu açsam, strategiya mən üçün qiyraq buldu. Ləkin hazırda okub özümün üstündə işləb, cay-cayı çıb getdi hazır. Başda, həmən ərsədə özüm sınab görəyəm mən. Advokatam, bocaq üçün nəti görəyəm mən, sportnam görəyəm mənlə. İndi mağa doğru yemeye, SMM çok değil. Kıyın yoktan şu, seher yakmıyor rakı, ne, SWOT analiz. Dımam yakmıyor, oylan çıkarak. Başkalarını da iddia edip çıkarsa bu adı. En kıyın mevzu Facebook mevzusu oldu. Optimizasyon etmiş Facebook'ma. Kursunu bitirgenden ki yenge rejeleriniz? Hazır ki yürgüze atken proyektlerimde, yana da onlara ruhajlandırıp, Köprak mərələrini aldın yəqəyib, ondan həm rövajləndiriş. Kursunu bitirgəndən ki, baxa qasa, yəngi proyektlərini alıb işləş, əgər imkan bolsa, şu datada işlə qalış. Kursunu bitirgəndən ki, yəngi rejələrim cüdə qəmkətdə, kursunu tükətməz saldım, özümün işimini tapdım, xudaqa qalasa, şu işdə doğam qıldırıb getiş. Şu SMM kəsibini müstəxəmi gələb, biləmin davam etdiriş, xuda xoqlasa, gələcəkdən marketin kəsibini, market olub bulacaq mən. Şagir düşsək mən ustazıma. İki ay şagir düşüb, mələkə maşırıb, market olub, şuna xərəkət. Tata gəlmət. Bundan xəm, güllə 5 yaşını tələb qalaman və o işdə xeyç gəlsən, toxtamasın. Datanın gələcək gəlmət. Gələdə onlar, oyləmin doğru basa versinlər. İşlərinə rövac, Ahmet dəliyəmən. Bundan bələn çox qılan zəhb etçinə xərxalq var. Rəxmin, oldu.